Deməli, bu testi eləmək üçün S1 vurulsun M1 bərabərdir. S2 vurulsun M2 düsturundan istifadə eləməliyik. Yəni, birinci məhlulun molar qatılığını vururuğunun kütləsinə bərabərdir. İkinci məhlulun kütləsi məlumdur. 200, daha doğrusu və yaxud həcmi məlumdur, 200 milli. Vururuq onun S2-nin naməlum molar qatılığına. Və bu tənasübü həll edərək, buradan alırıq 2x bərabərdir 1-ə, x də bərabərdir 0,5-ə. Deməli, alınacaq yeni məhlulun molar qatılığı 0,5 olacaq. Doğru cavab C bəndidir.